Adını tarixin şanlı səhifələrinə yazan igid oğullarımızdan biri də Seymur Ələsgərovdur. O, hələ birinci Qarabağ döyüşlərindən düşmən ilə üz-üzə dayanan, daşını, torpağını, şəhid qanı ilə suvarsa da əyilməyən, sınmayan, düşmənə meydan oxuyan Gədəbəy də anadan olub. Orta təhsilə də Gədəbəyin Novosaratovka kəndində yiyələnən Seymurun ən böyük arzusu hərbi forma geyinərək vətənin xidmətində dayanmaq olub. Elə bu arzu ilə də 2010-cu ildə hərbi xidmətə yollanır. Qrup komandiri səlahiyyətinə sahib olan qəhrəmanımız 2013-cü ildə müddətdən artıq həqiqi hərbi xidmət qulluqçusu kimi fəaliyyətə başlayır. Vətən müharibəsində isə silahdaşları ilə birgə Talışkənd, Suqovuşan, Laçın uğrunda gedən döyüşlərdə qəhrəmanlıq göstərir və sentyabrın 29-unda Füzuli istiqamətində gedən döyüşlərdə şəhid olur. Başa getdi, hərbistiyə oxudu 3 ay, oradan yenə serjant rütbəsində gəldi, kəşfiyyatçı kimi Tərtər rayonunda, orada hərbistədə xidmət elədi. 9 il çalışdı orada. Nəhayət torpaqlarımızın azadlığı uğrunda o döyüşlərə qatıldı, öncəliyə də getdi. 27-si sentyabr 2020-ci ildə Suqovuşan istiqamətində şəhid oldu. Ancaq ki, sözü buydu ki, özümün də fikrimdə, ürəyimdə belə canlanırdı ki, kaş heç olmasa bir ay, iki ay nə qədər lazımdı bu döyüşü tamamlıydı, axırına çıxıydı. Təəssüf ki, axıra qədər gedə bilmədi. Mən qardaşımla fəxr edirəm. Yəni, mənim Seymur üçün qardaşım. Biz ona qız da tapmışdıq. Atam getmişdi, qızın həlsini almışdı. Razılaşmışdılar hamısı. Yəni, elçi gedərdik. O da hələ dedi, toy vaxtıdır, gözləyin. O sadəcə heç kimin balasını bədbəxt eləmək istəmirdi. Ona görə indidən razılaşmadı ki, yəni, bu döyüş qutarsın, ondan sonra elçilənsin. O bilirdi ki, gedib sağ gəlməyəcək. Bilirdi ki, bu böyük müharibədir. Qabaqcı kimi, məsələn, yüngül atışma döyük ki, atışıb qutarıb gələcək. Hər gələndə də obskasından o qədər vətənə bağlı idi ki, obskasından yarımçıq yedirdi. Bir həftəlik gələndə 3 gün, 4 günündə gedirdi. Bizi, yəni, ən bizi idarə edən, bizi sevindirən, güldürən, bizi xoşbəxt edən Seymur olub. Yəni, biz bütün həyatımızı, canımızı hamı Seymura borcluyuq. Lazım gələrsə bugün hər birimiz bir oğul kimi, Seymur kimi döşməyə, yəni, torpaq üçün, anamız üçün, bacımız üçün, vətənimiz üçün getməyə hər birimiz hazırıq. Seymur qədər yaşaya bilməyəcək. Seymur qədər o adda ola bilməyəcək. Seymur kimi oğlanlar çox oldu. Hər biri də şəhid oldu. Allah rəhmət eləsin. Seymur kimi oğlanların sayəsində bugün qaçqınlarımız öz yurduna, yuvasına dönəcəklər. Yəqin ki, hər birimiz fəxr eləməliyik. Seymur Ələsgərov Azərbaycanın ən yeni tarixinə öz şərəfli adını yazdı. Yazdı ki, gələcək nəsillər, gələcək Seymurlar da bu şərəfli yol addımlasınlar. Nə qədər ki, mübariz qəhrəmanlarımız, polad biləkli əsgərlərimiz, Seymur kimi vətənpərvər oğullarımız var, bu vətən basılmayacaq.